58-ci söhbət. Axır vaxtlar yuxularımı yaman çox qarışdırıram. Gecənin bir aləmi yuxudan hövlanki ayılaraq, cumculuq su içində olduğumu görürəm. Nə qədər xatırlamağa çalışsam da, yuxuda qarmaqarışıq gördüklərimi yadıma sala bilmirəm. Tək bircə dəfə, bir neçə gün bundan əvvəl gördüyüm yuxu azmaz yadımda qalıb. Yuxuda heç vaxt olmadığım, amma görəndə mənə doğma təsiri bağışlayan bir şəhərdə gəzirdim. Dəqiq bilirəm ki, Paris deyildi. Nə də olduğum başqa şəhərlərə heç oxşamırdı. Uzun minareli məscidlər, qulağıma gələn azan səsləri, küçələrində rastlaşdığım üzündən nur tökülən insanlar hamısı sanki tanış idi. Amma ayıra bilmirdim ki, bu hansı şəhərdir. Sonra kiminsə, tanımadığım bir adamın salam verdiyini xatırlayıram. Təəccüblə onun salamını alıb yoluma davam edirəm. Şəhərin gözəlliyi məni valeh etdiyindən piyada gəzməkdən yorulmuram. Birdən başa düşürəm ki, rast gəldiyimin hamısı mənim öz dilimdə danışır. Doğma ana dilində eşitdiyim bütün söhbətlər hamısı xoş təsir bağışlayır. Ahıl çağımda mənə qəribə, səbəbini özümün də anlamadığım güc gəlir. Yorulmadan küçələrində gəzdiyim bu şəhərin Təbriz olduğunu isə son anda bilirəm. Qabağıma çıxan tanımadığım bir oğlanın məni təpədən dırnağa dək xeyli süzməsi və təbəssümlə "Ağa, siz Təbrizə neçə günlük gəlmisiniz?" sualını verməsi məni mat qoyur. Ona cavab verməkdə çətinlik çəkirəm. Mənimlə üzbəüz dayanan və verdiyi suala cavab gözləyən tanımadığım cavan oğlanın gülərüz siması gözlərimin qabağından heç çəkilmir. Tərəddüdlə, "Bura Təbrizdir, oğlum?" deyə soruşduqda o gülümsündü. "Təbrizdir. Özü də Təbrizin Laləzər xiyabanıdır," cavabını verdi. Uca boylu həmin oğlanın, "Ağa, sizi öz babama çox oxşatdım. Hardan gəlmisiniz?" soruşması ilə yuxudan ayıldım. Sən demə yuxumda Təbrizi gəzmişəm. Nə illah elədimsə, gözlərimə yuxu getmədi. Həvəsim gözümdə qaldı. O an mənə elə gəldi ki, gözümü yumub yatsam, yenə Təbrizə gedəcəm. Yarımçıq qalan yuxumun davamını görəcəm. Rastlaşdığım həmin oğlanın mənə, "Ağa, sizi babama oxşatdım," deməsi isə neçə gündür fikrimdən çıxmır. Yuxum əməlli başlı dərdə çevrilib indi. Səhərdən axşama dək Təbrizi fikirləşirəm. Yuxuda gəzdiyim Laləzar xiyabanını daha dəqiqliklə xatırlamağa çalışıram. Atamgilin Cənubi Azərbaycan haqqında danışdıqları nə varsa bir-bir yadıma salıb düşünürəm. Yaxşı yadımdadır. Atam həmişə deyirdi ki, Təbrizin baharı gəlinə oxşayır. Yazıq kişi hər dəfə Təbrizdən söz düşəndə gözləri dolurdu. Araza baxıb, "Bu çay bizim göz dağımızdır," deyirdi. O vaxtlar onun dərli olmağının səbəbini başa düşmürdüm. Amma indi Təbriz deyəndə dodağım çatlayır. Hamının bir dərdi varsa, mənimki ikidir. Nədənsə gözə görünməz bir qüvvə məni inandırır ki, doğma kəndimə qayıtdıqdan sonra Təbrizə də gedib oranı öz gözlərimlə görəcəm. Yuxuda gəzdiyim Laləzar xiyabanını axtarıb tapacam. Görəsən Təbrizdə elə küçə var? Düşündükcə gələcəyə daha da ümidlə baxıram. O qədər həyata keçirmək istədiyim arzularım var ki, ən birincisi Qarabağ məsələsi həll olunan kimi qurban kəsəcəm. Bu yaşımda piyada yol getməkdən çox heç nə xoşuma gəlmir. Kəndimizə piyada gedəcəm. Sonra hökumətə məktub yazacam ki, mənim cənubdakı,
Təbrizdəki qohumlarımı tapmaqda köməkli etsinlər. Bilirəm ki, Təbrizdə qohumlarımız qalıb. İstədiklərimin hamısını həyata keçirmək üçün yaşamalıyam. Çox uzun, kələkötür bir yol gəlmişəm. Yaşamalı, mübarizə aparmalı, əllərindən pislikdən başqa heç nə gəlməyən insanların acığına yoluma davam etməliyəm. Bu mənim yolumdur. Yolumdan dönən deyiləm.